Belarus prezidenti Lukaşenko dövlət sərhədinin bağlanmağı əmr edib. Prezident bununla bağlı güc strukturlarına göstəriş verib. Bu gündən istər cənubdan, istərsə qərbdən bir nəfərin ayağı Belarus ərazisinə dəyməməlidir deyə Lukaşenko sərhədlə bağlı vəziyyəti müzakirə edildiyi iclasda qeyd edib. O, güc strukturlarına dövlət sərhədinin mühafizəsi ilə bağlı işləri gücləndirməyi tapşırır. Sərhədin hər metrini bağlayın deyən Belarus lideri sərhədin pozulması faktlarının qarşısının alınması ilə bağlı ciddi göstəriş verib. Stat hqımız özünü rahat hiss etməlidir bilməlidir ki onları qoruyan kişilər var Müstəqillik illərində Belarusun müasir müdafiə sistemlərinin inkişafından danışan Lukaşenka sərhəd infrastrukturunun təkmilləşdirildiyini, peşəkar kadrların hazırlandığını deyib. Vurğulayıb ki, artıq bu gün vəziyyət xüsusi diqqət tələb edir. Belarus dövlət sərhədi mövzusunda beynəlxalq müqavilələri və razılaşmaları həmişə vicdanla yerinə yetirib, lakin bunu qəlbidəki bəzi qonşular haqqında söyləmək doğru olmaz deyə prezident vurğulayıb. Litva və Polşanı sərhəddə təxribat törətməkdə günahlandıran Lukaşenka Qərb ölkələrinin Belarusda sözlə rəngli inqilabın 7 və ya 8 mərhələsini həyata keçirə bilmədikləri üçün şantaj və təzyiq taktikasını işə saldıqlarını da əlavə edib.